Misirdə ilk yeni tip koronavirus hadisəsi aşkar edilib. Misir Səhiyyə Nazirliyi ölkədə ilk yeni koronavirusun aşkarlandığını açıqlayıb. Nazirlikdən verilən yazılı açıqlamada virus aşkarlanan şəxsin xarici olduğu və xəstəxanada karantində olduğu bildirilib. Xəstənin vəziyyətinin izlənildiyi və onunla təmasda olduğu öyrənilən insanların yoxlanıldığı qeyd edilən açıqlamada ehtiyat tədbirləri üçün 14 gün müddətində iqamətkada təcrid ediləcəyi bildirilib. Virusun aşkarlandığı şəxsin kimliyi haqqında hələ ki heç bir məlumat verilməyib. Açıqlamada vəziyyət barədə Dünya Səhiyyə Təşkilatına məlumat verildiyi və bütün lazımi tədbirlərin görüldüyü bildirilib. Qeyd edək ki, Missir COVID-19 hadisəsinin aşkarlandığı Birləşmiş Ərəb Əmirliklərindən sonra ikinci ərəb ölkəsi oldu.